Bilirsiniz ki, dünənlə Cənab Prezidentin və hörmətli Mehriban xanımın Ağdam'a dördüncü, sadece dördüncü səfəri baş tutdu. Həqiqətən çox uzun bir proqram idi və 11 müxtəlif təməl qoyma, təqdimat mərasimləri keçirildi. Bütün bunlar ona deməyə əsas verir ki, artıq bu ilin sonuna qədər bazı infrastrukturu ilə bağlı əsas layihələrimiz yekunlaşmaq üzrədir. Gələn ildən sosial təsisatlar, yəni həm şəhərin mərkəzi ilə bağlı, həm ətraf kəndlərlə bağlı bərpa yenidən qurma işlərinin, yəni böyük qayıdışın baş verməsi üçün tam mənalı həyatın işğaldan azad olmuş ərazilərə qayıtması üçün tələb olunan əsas layihələrə start veriləcək və gələn il çox sıx, intensiv tikinti işləri həyata keçiriləcəkdir ki, qısa müddət ərzində bizim soydaşlarımız öz doğma dedə-baba torpaqlarına qayıtsınlar. Bizim həyata keçirdiyimiz bütün işlər əlaqələndirmə qərargahı çərçivəsində planlı şəkildə həyata keçirilir və hesab edirik ki, yaxın 2 ilə, 3 ilə artıq həm Ağdam şəhərinə, həm ətraf kəndlərə, eləcə də Füzuliyə, Xocavəndə və Tərtərin işğaldan azad olunmuş ərazilərinə bizim soydaşlarımızın böyük qayıdışını müşahidə etmək imkanı əldə edəcək.